rəsmi mövqe bildirilib. Burada söhbət iki dövlətin liderinin növbəti dəfə görüşündən gedir ki, bu görüşdə eyni zamanda Fransa Prezidenti və Avropa İttifaqı Şurasının Prezidenti də iştirak eləmişdir. Azərbaycanın rəsmi mövqeyi qarşı tərəfin diqqətinə çatdırılmışdır. Bilirsiniz ki, Azərbaycan müharibə bitdikdən sonra iki dövlət arasında normallaşmanın tərəfdarıdır. Nəinki tərəfdarıdır, Azərbaycan normallaşmanın təşəbbüskarı qismində çıxış edib. Hətta sülh müqaviləsinin imzalanmalı və əsaslanmalı olduğu 5 prinsipi də qarşı tərəfə təqdim etmişdir ki, bu prinsiplər çərçivəsində elə Praqa görüşündə də razılaşdırılmış bir-birinin ərazi bütövlüyünün dəstəklənməsi prinsipidir ki, Azərbaycan hər zaman bu prinsipi önə çəkmişdir. Eyni zamanda normallaşma çərçivəsində Azərbaycanın mövqeyi olaraq biz hər zaman bölgədəki bütün kommunikasiyaların açılması mövqeyindən çıxış eləmişik, sərhədin delimitasiya və demarkasiya olunması prosesini dəstəkləmişik və bu mövqeydən çıxış eləmişik ki, bütün bu elementlər də əslində Praqa görüşü nəticəsində razılaşdırılmışdır.